Salam, hörmətli gənclər, hər birinizi xoş gördük. Bugün dövlətçilik tariximizin böyük günlərindən birini qeyd edirik. Quruncu babalarımızdan bizə miras qalan dövlət atributlarından biri olan bayrağımızın 100 yaş kutlamağa toplaşmışıq. Təbii ki, indiki şərtlərdə haqq etdiyi kimi bu böyük tarixi şərəfli günlərimizi daha böyük təntənə ilə qeyd edə bilmirik. Bunların obyektiv səbəbləri var. Amma bugün bacardığımız qədər cəbhəçi gənclər, Cümhuriyyətin təəssübkeşləri, xüsusilə gənc fəallarımızla bir yerdə çalışdıq. Cümhuriyyətimizin qurucularının ruhuna sayıq olaraq və Cümhuriyyətin qorunmasında şəhid olanların və ikinci dəfə müstəqilliyimizin qazanılmasında şəhid olanların ruhunu yad eləyək. Ən azı bacardığımız qədər mənəvi borcumuzdan çıxaq, bayram günümüzü bu qaydada qeyd edək və təbii ki, bacardığımız qədər daha geniş müstəvilərdə bu əziz günü qeyd edəcəyik. Bizim üçün fərqi olmamalıdır. İstəyir Cümhuriyyətin yarandığı gün, Bakının işğaldan azad olunduğu gün, bayrağımızın təsis olunduğu gün, parlamentin təsis olunduğu və bütün bizə Cümhuriyyətimizi xatırladan, mövcudluğun xatırladan bütün əlamətdar günlərimizi bugün olduğu kimi diqqətdə saxlamalıyıq. Cümhuriyyətlə bağlı bütün tarixi günlərimizi xüsusilə qeyd eləməliyik, cəmiyyətimizin bu istiqamətə diqqətini çəkməliyik. Bugün təəssüf ki, 100 ildən sonra Azərbaycan xalqı haqq etmədiyi bir, belə deyək ki, həyat tərzinə, ona yaraşmayan bir idarəçilik formasına, bir idarəçiliyə, idarəçilik altında yaşamağa məhkum edilib. Və bu vəziyyəti dəyişmək üçün bugün minlərlə fədakar insan gördüyünüz kimi xalqımızın bu rejimdən, bu əsarətdən xilası üçün və Cümhuriyyətimizin yenidən bərqərar olunması üçün, Cümhuriyyət dəyərlərinin yenidən bərqərar olunması üçün mücadilə verir, itkilər verir. Bütün bu məhrumiyyətlərə rəğmən mücadilə davam edir. Bu mübarizədə təbii ki, gənclərimizin də özünə məxsus rolu var. Gənclərimiz, ölkənin fəal kəsimi bu mübarizədə öz yerini tutmalıdır. Gənclərimiz sabaha naminə, ölkəmizdə hüququn aliliyinin təmin olunması naminə, yüksək təhsil, yüksək səhiyyə, ümumiyyətlə bütün xalqın yaxşı rifahı naminə bu mübarizədə öz bacardığın əsirgəməməlidir. Meydanların daha çox böyüməsi uğrunda, meydanlarda gəncliyin kəsiminin daha geniş təmsil olunmaq uğrunda ən azı hər birimiz öz bacardığımızı eləməliyik. Mən öncə bura yaşayan hər kəsi salamlayıram və hər birinə təşəkkür edirəm bura gəldikləri üçün. Bildiyiniz kimi 9 noyabr Azərbaycanda dövlət bayrağı günüdür və AXC, yəni Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin qərarı ilə 9 noyabr üç rəngli bayrağımız, hansı ki hər birinin siz anlamını bilirsiniz. Üç rəngli bayrağımız bizdə dövlət rəmzi kimi qəbul olmuşdur və ondan sonra hər birimizin qəlbində əbədi yaşayır. Bilirsiniz, bu tarixin mənası bizim yəni şanlı tariximizi və şəhidlərimizi bir cür bizə xatırladır. Ona görə bizim üçün çox önəmlidir. Qürur mənbəyimiz və kimliyimizdir. Ona görə biz bu dəyəri hər zaman qoruyub saxlayacağıq. Bura yığışan hər kəsə ona görə təşəkkür edirəm ki, onlar bizim tariximizi unutmayanlardır və bura nə qədər məhdudiyyətlərə baxmayaraq yığışan şəxslərdir. Bura yığışan hər kəsə təşkilatçılıqda böyük, yəni dəstək olduğu üçün təşəkkür edirəm. Çünki bu nə Emil bəyin, nə mənim, ümumiyyətlə hər kəsin yəni əməyinin bəhrəsidir. Ona görə hər biri təşkilatçıdır və hər birinin böyük əməyi var. Sağ olsunlar. Və onu da demək istəyirəm ki, bura yığışan hər kəs bir daha sübut elədi ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsi Azərbaycanda ən böyük gənclər komitəsi və ən böyük gənclər təşkilatıdır. Ona görə hər birinizə minnətdaram və hər birinizin vaxtınızı almıram. Bayramınız mübarək olsun. Və biz bugünkü tədbirimiz davamı olaraq Şəhidlər Xiyabanı ziyarət edəcəyik. Bu baxımdan heç kim hələ tələsməsin, buyursun bizlə bərabər ziyarətə. Köşe.
Bak. Aldık. Aldık.